Tatuajın tərkibində təhlükəli maddələr aşkarlanıb bədəndə irinli iltihab yaradırlarmış. Kimya üzrə dosent John Swirkin rəhbərlik etdiyi Binghamton Universitetinin alimləri müəyyən edib ki, tatuaj mürəkkəblərinin 90%-ində etiketdə qeyd olunmayan maddələr var. Onların bəziləri sağlamlıq üçün çox təhlükəlidir. Tədqiqatda kimyaçılar 6 rəngdə 54 növ tatuaj mürəkkəbini təhlil edib, onların qeyd olunmuş və faktiki tərkiblərini müqayisə ediblər. Müasir spektroskopiya üsullarından istifadə edərək alimlər müəyyən edib ki, 54 boyadan 45-inin tərkib hissəsi etiketdə yazılanlarla üst-üstə düşmür. Xüsusilə nümunələrin yarısından çoxunda polietilen glikol, təkrar istifadə zamanı daxili orqanların işini poza bilən bir maddə var. Bəzi boyalarda da propilen glikol aşkar edilib ki, bu da orqanizmdə toplana allergik reaksiyalara səbəb ola və eyni zamanda irinli proseslərin yaranmasına gətirib çıxara bilər. Tədqiqatçılar ümid edirlər ki, onların kəşfi tatuaj mürəkkəblərinin markalanmasına nəzarəti yaxşılaşdıracaq və salonlarda göstərilən xidmətlərin keyfiyyətini artıracaq. Bununla da insanların sağlamlığına xələl dəyməyəcək.